21'in sualı nə deyilir? Hansı elektron poçt ünvanının yazılışı düzgündür? Ümumiyyətlə poçt ünvanı haqqında biz dərsimizin izahında da demişdik ki, mütləq ət işarəsi olmalıdır orada. Ət işarəsi nə edir? Ət işarəsi istifadəçi adı ilə server adını ayırır. İstifadəçi adı hansıdır? Məsəl üçün, baxın A variantının magistratura 2024. O istifadəçi adıdır. Ət var. Digər tərəf, yəni sağ tərəf, sadəcə back yazır. Back-dən əlavə həm də nə yazılmalıdır? Nöqtə com, nöqtə az olduğunu, nöqtə mail, nöqtə ru olduğunu yazılmalıdır. Və burada, məsələn, A variantı ona görə yanlışdır, yazılmayıb. B variantı doğrudur. Mail nöqtə az, at box nöqtə az. Məsəl üçün, bu doğrudur, B variantı. C variantında, bayaq da dediyim kimi, əti yoxdur bunun. Ət yoxdursa demək yanlışdır. D variantında adi bir ad yazır. Y variantında da belə şey yoxdur. Cavab burada nədir? 21-ci sualda B variantıdır. Qeyd edin. Sərlövhə nədir? Çox tələbəm atdı mənə. Hamı düz yazıb demək olar ki, 1-2 tələbə necə yazıb? Səhifənin aşağısında ayrılmış sahədə yerləşdirilə bilən kiçik şriftlərlə yazılmış mətn. O deyil. Səhifənin aşağısında və yuxarısında yazılandı. Çünki sərlövhə column title, header and footer'dır. Header başlıq, footer isə ayaqlıqdır. O zaman cavab nədir? Y variantı. 22-ci sualda. 23-cü sual. Hansı piktoqramlar libraries qovluqlarını əks etdirir? Qəşəng sualdır bu da. Bu suala baxıram ki, bax 4-cü adi bir qovluqdur. Bunun bir adiyyatı yoxdur. İkinciyə baxıram, arxiv qovluğudur. Bunun da bir adiyyatı yoxdur. 3 görürəm ki, sanki bir sənəd faylıdır. 5 də görürəm, hər hansısa bir musiqi və yaxud da şəkil. Burada tam əks olunmur, hələ ki şəkildir, şəkil faylıdır. 3-5 cavab B variantı. 23-cü sual. Nə yazmışsınız sizlər? Məsələn, 1-4 yazanlarımız var. Bir ümumiyyətlə şəkildə görünmür bu nə demək istəyir? 4 amma sadədir. 4 sadə bir qovluqdur. Yəni, adi gəlin biz buna daxil olaq, baxaq da. Məsəl üçün, libraries qovluğunu açaq burada. Baxın, libraries. Libraries-i keçirəm. Baxın, kamera bölməsi. Görsünüz, bəli. Pictures bölməsi. Heç inanırsınız, belə bu sualın piktoqramlarının düşmə ihtimalı deyilən bir şey olmayıb. Bu, yeni bir sualdır. Amma qəşək samballı sualdır, yəni. Altıncı orada göstərilən şəkildəki bilirsiniz nədir? Adi, ay sağ ol, users. Adi istifadəsi qurtardı. A variantı, yəni 6-cı sual adi bir istifadəçidir, users. Hətta burada görə bilərik bunu biz. Baxıram, burada görmürük. Keçirik personalize-a. Temalara keçirik burada. Desktop icon settings-ə keçirik. Baxın, users. İlkin famil olun, məsələn. Növbəti suala keçirik. Əlbəttə ki, bunu qeyd elədiniz. Cavab nə dedik? 3, 5, B variantı. 24-cü sual, qəşək sualdır. Neçə dəfələrlə işləmişik bunu. Gəlin baxaq. Gəlin baxaq, görək mübahisəlidir, ya necə? Deyir ki, ədəbiyyatı coğrafiyasından nə olanlar? Kiçik bərabər olanlar. Ədəbiyyatı coğrafiyasından kiçik bərabər olanlar kimlərdir? Gəlin baxırıq. Baxıram 2, sonra 3, sonra baxırıq 5, yox 6. 2, 3, 6. 5 yalan. 5 yoxdur. Ədəbiyyatı coğrafiyasından kiçik deyil. Mənə deyir ki, kiçik bərabər olsun. Amma böyükdür. Bəli. Riyaziyyatı informatikasından böyük olanlar. Riyaziyyatı informatikasından böyük olanlar kimlərdir? 2 Baxırıq. 2 var. Bəli. 2 5 6 Baxıram sonra. 4 yoxdur. 5 var və 6 var. Tələsməyin. 2, 5, 6. Bunların əndi mənə nə verir? 2 altına. Bəli. Sonra yazıram yenidən or. Or. Not yazıram. Bəli. Not yazıram. Nə deyir notun içində? Deyir ki, ədəbiyyatı riyaziyyatdan kiçik olanlar. Gəlin kiçik olanları götürək hələlik. Ədəbiyyatı riyaziyyatdan kiçik olanlar kimlərdir? 2. Sonra baxıram. 3. 2, 3. 5 və 6. Bayaq dediyin kimi Muhammed, birbaşa olmayanları da götürə bilərdik. Əgər not 2, 3, 5, 6 deyiriksə, o zaman bunlar notdur. Yəni, bunları çıxıram. O zaman yerdə qalanlar kimlərdir? 1, 4 və salam deyirsən. Bəli, 1, 4. 2, 6 və 1, 4-ün oru mənə verir. 1, 2, 4, 6-nı. Cavab nədir? D variantı. Yazanları təbrik edirəm. 24-də cavab D variantı.
Növbəti sual. Yaxşı. Hanım, diqqətlə qulaq as. Növbəti sual. 25-ci suala baxırıq. Bunu dünən axşam izah elədim. Sıra ilə ardı xəttini Bəli, dünən çəkmək. yoxuydum, amma mən onu pisləyəm. Çox Aha. deyilmiş yazmışım. Gəlin baxaq. Deyir ki, A1 qovluğunu yaradın. Müqdət yaratdı A1 qovluğunu. Elədik. A2 qovluğunu yaradın deyir. Okey. A variantında səhvdir. Belə bir şey ola bilməz. Sonra deyir B2 qovluğunu yaradın ardıcıllıqla. Sonra deyir A1 qovluğunu at, içində B1 qovluğunu yarat. Deməli, A1 qovluğunu at, B1 qovluğunu içində yarat. Sonra A2 B2 cavab B variantıdır. Düppədüz. Bəli, bir daha deyirəm. A1 qovluğunu yarattım. Çox tələbə neyniyib? Ardıcıllıqla götürüb. A2 B2. Və sonra deyirəm ki, müqdət. O dördüncü ilə birinci necə? Dördüncü ilə beşincini. A1 qovluğunu necə açıb B1'i yarattın? Elə olmaz axı. Sən gələk bunu iyerarkik şəkildə həll eləyəsən. Dünən bunu izah eləmişdik. 25-ci sualda cavab B variantı. Tamam, 26-cı sual. İnterfeysin növlərinə aid olmayanlar. Əmrli interfeys var. Sonra baxırıq. İstifadəçi əmrli interfeysi var. Bir dəqiqə olmayanlar. Aparat, hə, bir dəqiqə. İnterfeysin növləri var. Okey, söhbət bundan getmir. İnterfeysin 4 növü var. İstifadəçi interfeysi, sonra intellektual interfeys, insan maşın interfeysi. Baxırıq, istifadəçi interfeysin çıxdıq. Aparat interfeysi. Böyle bir şey var. Bəli, bəli, var. Bir dəqiqə göstərim. Bir dəqiqə tələsmə, tələsmə, Aparat tələsmə. şebeke yoktu. Tələsmə bir dəqiqə. Əlbəttə ki, var bu sual. Bir dəqiqə. Slaytları göstərək. Ne yazmışsan? Tələsməyim, göstərək sonra. Tələsmə gedərsin. Tələsmə de sənə muğma aparacaq. Deməli. Bir dənə bunu göstərim. Görün haralardan suallar düşüb. Baxın, istifadəçi interfeysi, proqram, intellektual insan maşın. Yəni belə bir şeyi birinci dəfə görürəm mən. Gəlib buradan düşür. İndiyənə kimi istifadəçi interfeysini soruşurdu. Amma interfeysin növlərini soruşmurdu. Düzdür? Olmayanlar deyim mənim. Ben olmayanlar var orada 105 küldür. Bax, istifadəçin çıxdın, intellektual interfeysi yoxdur. Sonra proqram interfeysi var. 4-dən 6 çıx zaten cavab gəlir. 1, 3, 5. Bax, əmir, aparat şəbəkə, bir de şəbəkə Yok yok. proqram. Bəli, Yok Y ya variantı. bunlardı. Y variantı. Açıb da bak, yerində de göstərdim. Bu videonu atacağım bir de bakarsınız. Açıb yerində Limited göstərdim. yani. Yani kitabda olmayan bir məsələ deyil. Olanları çıxan kimi avtomatik görünür. Növbəti. İstifadəçi D qovluğundakı, dərs üçün materiallar qovluğundakı, qrup 11 qovluğundakı, laboratoriya işləri qovluğunda işlərdi. Sonra o qovluqlar ağacında 2 səviyyə yuxarı qalxdı. 2 səviyyə yuxarı qalxmaq bilirsiniz nə deməkdir? Laboratoriyadan qrupa keçdim, qrupdan dərs üçün materiallara. Bəli. Yuxarı qalxdı. Mühazirələr qovluğuna bir səviyyə aşağı düşərək daxil oldu. Və giriş nöqtə doc faylını sildi. İstifadəçinin sildiyi faylın tam adı. Heç nə, belə olur da D, dərs üçün materiallar, mühazirə giriş. Var elə. D, bəli, C variantı. Bəli. Gəlin göstərim onu iyerarxik şəkildə nə demək istəyib. Deməli, nə yazıb? Deməli, baxın. D, dərs üçün materiallar, qrup, laboratoriya işləri. Laboratoriya işindən bir dəfə çıxıram. Sonra D qrup nömrə 1-i də çıxıram. Yerdə qalır D dərs üçün. D dərs üçün materiallar qovluğunda da mühazirələr qovluğuna keçirəm. O zaman buradan sonra gəlir mühazirələr. Düzdür. Sonra bir dənə siləşimizi çəkirik buradan belə. Bir siləşimizi çəkək. Daha sonra neynirik? Deyir giriş nöqtə doc faylını silmişəm içəridə. Vəssalam. Giriş nöqtə doc. Necə olmalıdır? C variantında kimi. C dərs üçün materiallar, mühazirə və giriş nöqtə doc faylı. Cevap ne oldu? Cevap burada C variantı. Dersin D, materyal. dərs üçün materiallar, mühazirələr və giriş nöqtə 9. Sizdə nə yazdıq bilmirəm. Seçilmiş mətn fraqmentinə kölgə effekti vermək için hansı düymədən istifadə olunur? Nerede Nə olabilir? götürmüşsünüz? Burada. Heç şübhəsiz. Burada. Yani bu asan bir sualdır axı. A variantı rəngini dəyişir. C variantı arxa fonunu rəngləyir. Y variantı formatını silir. D Bir variantı böyüdür. orada B. Böyüdür. Cavab B idi, bəli. Yok kesmiş gibi. Ne yok ne yok. Kitabxana libraries. Ne Bəli. yok. Bir dənə də test təkrarı yaxşı. Sevgiler 3-5. kavga 3-5.
Növbəti. Növbəti suala keçirik. Basan şeyler ve hamı çizgi hava olsun. Çok da basan. Gözü görsün ya şeylerden. Sənətdə Yunan əlifbasının hərflərini və digər xüsusi işarələri. Bu sualı işləmişik biz. Bu sual qəbulda var idi. Bilmirəm nə vaxt idi. Insert Simbol. symbol'da. Orada da var. Bəli. Bəli. Insert symbol. Artı peşe düşüp sonra yanlışım. Ben Yaşa. görmedim sorularda. Görmedim sorularda. Görmədiyin yox. Belə Görmedim. deyək. Yeni tipdi. Yeni tipdi. O başqa Niye sualdı. bize düşünüyorsun? Verilənlər bazı. Çünki sizə kitabçalar niyə verdilər artıq? Yeni sual, təkrar suallara ihtiyac yoktu artıq. Ne var? Bir teşekkür sanmasına Verilənlər bazasında sorğu imkan veren obyektdir. Nəyə? Verilənləri elde etməyə. Lazımı verilənlər. Bir məsələ koymuşam, onun əsasında. Bir sual koymuşam, onun əsasında informasiya alıram. Aha. Lazımı verilənlər. Qəşək. Ferdi kompüterler döne döne demişik. Neçinci ilde 1983'de neyin keşfiyle? Mikroprosesörün keşfiyle. Bəli, cevap dördüncü. O şimdi sual Muhammed. BIOS neye imkan verir? Testleştirme, ameliyat sistemi için bilemesi değil. Ne yazmasını gözlüyorsunuz? Kim olsun karıştırmışım beyaz. Bəsdirin, yaxşı. D variantı. Kompüterin müxtəlif qurğularının bilavasitə idarə edilməsi, onların kompüterin işə salınması zamanını testləşdirilməsi və əməliyyat sisteminin yükün yüklənməsi. B. Kompüterin konfigurasiyası və sazlanması. Bəli, uzun müddət yadda saxlayır. Kumos. Problem yoxdur. 33-cü sual. Elektron, baxın, bunu dönə dönə dünən də dedim. Müəyyən interval varsa, interval aralıq deməkdir. Setapdadır. Setapta hətta göstərməyik. Baxın. Əziz tələbələr. Ay əziz tələbələr. Demişdim ki, slideshow'da custom'dan bunu qarışdıra bilərsiniz. Custom mənim istədiyimdir. Setap aralıqdır. Bax, from 4 məsəl üçün tutaq ki, qoymur da icazə vermir indi aşmağa. Bir dəqiqə informatika qəbul. Düzdür. Tələsmə, bəli, setup slideshow. Bura baxın. 21 slayddan ibarət təqdimatdır. Deyirəm ki, 6-21 arası düşsün. Müəyyən interval var. Bitdi. Tələsmə, tələsmə. Setup'ı ne yazmıştın? Setup idi. Düz yazmışsın. Geçek. Geçek. 33. sual. Elektron cədvəldə xanalara hansı formatlaşdırma əməliyyatı tətbiq etmək mümkün deyil? Xanalara. Demek xana fonunun o var. Mətni düzləndirmək var. Xananın sərhədlərini rəhləmək var. Xananın formatını enini dəyişdirmək var. İki yerə bölmək deyilən bir şey yoxdur. Cevap nedir? Göz değmesin D diye. variantı. Xananı iki yerə bölmək. Elektron cədvəldə xanalara onu tətbiq edə bilmərəm ben. OSI'nin hansı seviyesi ötürülən informasiyanın sintaksisini təsvir edir? Sintaksisinin təsvir edilməsi hardadır? Nümayişdir. Ən azından belə deyək də, orada iki anlayış var. Semantik anlayışı var. Bir de sintaksis var. Semantika ən üstü tətbiqidədir. Amma sintaksinin nümayişidir. Səhvlərin düzəldilməsidir və s. kimi işlər Ben nümayişdir. gördüm o yükselden aşağıda ofis dedim bir yükseldiler. Olsun. Ne dedi? Şimdi yanılıyor da bak. İyi akşamlar, rahat olma. Gelin görək, gelin. Gelin görək. Gelin görək. 36. Sənədin redaktəsi yeni... Bu da düşmüşdü. Bu da qəbul sualdı. Overtype rejimi. Insert overtype. Nerede Bu o? da təkrar sualdır. Sənədin redaktəsi yeni daxil edilən simvolların kursordan sağdakı simvollarla əvəz etməsi. Sənə hətta o videonun linkini ataram imini. Aşağıdakılardan hansı bu rejimdən çıxmaq olar? Baxın bir dənə. Məsəl üçün bir sənəddir, düzdür. Baxın burada səfirlik sözü, Türkçe sözündə Ç ilə İ-nin arasında kursoru Sağlı koymuşam. bir şey gördüm. Bax, overtype rejimini aktiv eləyirəm. Elədim. İndi bura bax. Bir yazan kimi iyini pozlu yerine yazdı. İki yazan kimi yığını pozdu. Üç yaz. Əvəz etmə rejimidir. Bunu bilsən harada izah eləmişdim mən əvvəl. Bir dəqiqə deyim. Klaviatura düymələrində deyirdim müəllim sözünə müəyyitirim yazır. Bəli bu cəlif düşüb. Qəşəng sual. Qəşəng sual. Nə təri? Arxivləşdirmə. Pizip. Power Archiver,
Dahil olmayanlar yani. Ait olmayanlar. Neftlik Light Ben şaşırdım. Ha. Informix 2 4 Üçü Maple beşi. 5 bir de 7 Biz Ingress. yok. Bunlar görsüz var. Saat Ne beşi. kadar Saat beşi. yazmışsın? Saat beşi. Saat beşi. Ehsen. Saat beşi. Bəli, Saat geçeç. beşi. 38. 38'e bakırıq. A ve B tam ədədləri üçün. A ve B aralığındaki tam ədədləri çap edən algoritmin düzgün Ben işləməsi yazdım. üçün. 2, 5 olduqda 2, 3, 4, 5 çap olunsun blok skemində. Bu işarəyə nə yazmaq lazımdır? Ben bir tane ben 5'e kadar yok gitmez. A 2 böyüktür mantık sağ ol. sanırım. Ay sağ ol. Bax A'dan B'ye Ben kadar sen oldun. düzdür. O zaman deyirəm ki A ne vaxta kimi? Bir dakika, bir dakika. Bak bunu misal kimi elde edemedi hiç. Geçek sual daha bu. Böyle sual ilkdi. Ümumiyyətlə bu il çox ilkler verdiler. Nasıl? Gözlemirdim Bu bile. soru çok meraklı. Bir Bu soru cevap çok yok. etkileşim. Çok beğenmedim Ver. Ay bir dakika. ben. Bir dakika. İkişler müddet sürelim. Sen şey orada gitmiş gibi de Demeli. Deyir ki A gəlin görək. A beraber değil B'ye. Bu yanlıştı. Ne manada yanlıştı? Gəlin bunu deyək. A beraber değilse o zaman başkaları da götürülecek. Düzdür. Razı değilim. A deyir ki kiçik beraber kiçik olsun B'den. Eğer kiçikdirsə o zaman yukarıya geçsin. Bir tane kilitli götürecek ben bunu. Böyle aysa Bir ol. A iki boyancı götürecek. Ama Çapraz. burada mesela için A büyüktü B'den misalı var ha. Ben. A büyüktü B'den misalı. Bura bak özde büyüktü B'den de yok. Büyük beraberdi B'den. Kvadrat mı ötersi? O zaman cevabı C var yani. Şart koyur ki A büyük beraberdi B'den misalı. Niye? Çünkü bura bak orada kvadrat mötərizədir. Ben burada görsen D'ni çektim. D'ni çeksen bile kvadrat mötərizədini gören kimi sevdim. Beraberle, sayıca beraberle böğürtün arası gelip gelsin. Ben Ne hep oldu? beraber. Cevap büyük, Bu A A büyük büyük beraberdi beraber B'den. B'den. Çünkü kvadratı mötərizə bırak. Niye çevik geldin sen? Kalantito. Emin. Kefelerdiz. O birisi var da göstermesin. Açık sualın birinde sərlövhə var sözün deyir. Başınız aldın. Hemen adına getirdim. Geçek. Əlaqələndirib. Görsən. Para şaka olmalı. 39. Tələsmirik. Tələsmeyin. Təsvirin fiziki ölçüsü. Ne götürmüşsünüz? Ben Düğümden santimetre. Santimetre düğüm. Tesvirin failin hacmi. Vay. ancak Tesvirin ayırt etmesi. DPI. Düz. Necə? BPI'dı daha. Bakıram. İki Sonra variantın. Bir dəqiqə, bir dəqiqə. Demeli. BPI'dı. 3'e B, Y var mı elə cevap? 2'ye D. Cevap ne çıkıyor o zaman? D variantı. Bəli. 1'e A, C. Düzdür. Kurtardı. 39'da D variantı. Sen qarala zəhmət olmasın. Geçek. 40. sual. Eminli 40'ını bəlkə 7-8 dəfə izah elədik. Tələsməyin. Video gelir. Tələsməyin. 40. suala baxırıq. Görək nə deyilir burada? Deyir ki A2, C2 arasındadır. Mən nə demişdim? Demişdim tam xətti ortadan koyun. Mənə nə deyir? Deyir bu aralıqda olsun. Heç nə var ki burada? Rəqəmləri tapın da. Deyir ki A1. A1 neçədir? Bax gəlin birincini. A2'nin cevabı. A2'nin cevabı budur. A1 5 vurulsun. B1 16. Üstə gələk. S1 30. Vurulsun 1,5. Neçə eləyir? Deməli, bunu toplayanda 80. 45 sonra geldi 125 45, yok. 125. Tələsməyin. Bu 125. B2'ye keçirəm. Deyir ki, product A1 vurulsun S1. 5'i 30'a vuranda 150. Bölünsün 2. Eşek sual dışı be. Bu elə də çətin deyil. S2 de beraberdi. A1 5. Vurulsun B1. 80. Çıxaq S1. 30. Bu da 50. Tördü. İndi baxın. Ən böyük hansıdır? Bunu B yazmışım Bir dəqiqə. Siz həm də bunu bilməlisiniz ki. Bunu da bilməlisiniz ki. B2 ilə S2-ni toplayanda bəli, mənə nə verir? A2-ni. Baxın, düz yarıdan bölünən var mı? Cavab A variantı. Baxın, cavab A variantıdır burada. Misalları həll elədim, bir daha deyirəm. Əsas həll eləmək məsələsi deyil. B2 ilə S2-nin cəmi A2-yə bərabərdir. O zaman yarıdan Ben kəsilməlidir. bunu yazdım. Bu tarifler nedir? Tam adını Sən bana. nəyi Sağda götürdün? kalma. B'ye geçtim.
B götürdün. Ben bir Sədir ki muhatabım A ki var. C iki arasındadır. Mən ne demiştim? Saat 12 istiqamətində bölürəm ve yazıram. Bura A 2'dir. Saat 12 Bura B istikametinde 2'dir. bir yerde. Bura C 2. Maddenin Ümumiyyətlə necə? B. Xeyr. Bak belə tipli suallarda necə işləyirəm? Tələsməyin bir dəqiqə. Bir dəqiqə. Deməli, belə tipli suallarda saat 12 istiqamətində xəttimi çəkməliyəm, çəkdimi. Mənə nə deyir? A2, C2 arasında düzmüşəm, düzdür. O zaman A2 buradır deməli. B2 buradır, C2 buradır. Və mən misalı həll eləməliyəm. Misalı həll eləmişəm. Böyle sağ tarafı Öyle olmalı. qurtardı. Sizi onunla vurub. Hiçbir variantta bu yine kimseler beni denilemedi. Hiç vakit 20 otselli vermedi de. Bəli. Ya beyanlı şekilde. İpiliyoruz. Suallar belə düşmürdü. Sual necə idi? Şart Biz tapmalıydık. X'in birini biz tapırdıq. bir. Ona göre. 41. sual. 41. sualda biz biraz fikir ayrılığında kalmışıq hələlik. Nə? Usenet internet şəbəkəsindən qoşulan digər kompüterlərə daxil olmaq üçün istifadə edilir. Əslində Usenet birləşdirmək için istifadə edilir. Ama Muhumanın çox salih istəklərinə nəzərə alaraq hələlik bunu bir saxlayırıq belə. Ama yenə də deyirəm, bir dəqiqə, baxın, kitab deyir ki, kitablarda, Dimin kitabında internet şəbəkəsinə qoşulan digər kompüterləri əlaqələndirmək üçün istifadə olunur. Daxil olmaq Bu daxil deyil. olmaq üçün istifadə edilir. Bu biraz farklı bir sözü. Bu server daxil ola bilər mənim kompüterimə. Bəli, Admin server daxil ola bilər. Administrator daxil ola bilər. Ona görə hələlik bunu mən indi sual. müəllimlərdən bir dənə müzakirə eləyək, tam sonra deyərik. Hipermedia grafik zaten media sözü var. İstinadlar qurtardı. Yandex. Yandex. Döne döne ne derdim? Yandex kim hansı firmanızdır? Rusya. Kime protifti? Google'a. Burada Google olsaydı düzeydi. Yandex səhvdir. Yahoo axtarışdır. Kitapta da var. Outlook nedir? E-mail için nezarda tutulur. Bəli. Cevap hələliyim olma. Senin için biri de nezara al ama 2-4'dür. Biri de 4. İndi bilmirəm. Sana dua edeyim ya yok. Bunlar götürmüyor. 42. sual. Aha, baxaq. Deyir ki, 816 onluq ədədinin 16'lı say sistemindeki təsvirinin ilk rəqəmiyle içlik ədədinin cəmini tapın. Çox ağır sual. Çox ağır sual. Vermələri düzgün deyil. Necə eləməlisiniz? 816, 8 özü nədir? 2 üstü 3. Gəlin elə birbaşa belə böləkdə. 2 üstü 3. Vurulsun 6. Neçə eləyir? 2 üstü 18. Düzdür. Eyb yoxdur. 2 üstü 18 neçəlikdədir? 10'luqda. Mən bunu 16'lığa necə çevirirəm? 16'lığa necə çevirirəm? 16, 2 üstü neçədir? 4. Düz eləmsin. O zaman 18'i bölməliyəm 4'ə. Neçə eləyir? 4 qalıqda 2. Deməli, qalıqdakı ədəd 2'nin üstündə yazılır. 4 dənə də 0 yazılır. Allah O zaman tələsmə. 4, 4 dənə də 0. Bu 16'lıqdadır, düzdür. İndi mənə gör nə deyir? Deyir ki, ilk rəqəmi ilə. İlk rəqəm neçədir? 4. İkili ədədinin cəmini tapın. İkilikdəki bu ədədin cəmini. O zaman bunu mən nəyə çevirməliyim? 10'luğa, düzdür. 0, 1, tələsmə. Xanlar elə baxır ki, tələsmə xanlar. Sən uyğun bir cavab deyərik. Deməli, bunu çıxdıq biz, ikilikdədir. 2 üstü 4, üstə gələk. 2 üstü 2, üstə gələk. Yox, samballı sualdır bu. 2 üstü 1, üstə gələk, 2 üstü 0. Mənə verir 16, 4, 20, 22, 20, 23. Bəli, 23 tapdım. Sonra, indi bura baxın. Tələsməyin. 23, burada da 4. Neçə oldu? 27. Qurtardı. Cevap nədir? 27, bəli. Siz nə götürmüşsünüz? Tələsməyin. Necə? Niyə də o deyil axı? İkiliyi alınan ədəd. Yox, üstüne gəlmədən sonra. Biri üstüne gəlmədi. Ne Hələ bileyim? üstüne neçə gəldi bu ədədin Bu üstünden? 16'lıkta 4 almışım ben. İlk 16'da 4 rəqəmiyle almışız. 4. 806'da mı 4 806, 802, 3'dür. almışız? Xeyr. 3'ü 6'ya vurmalısın sen. Toplamazsan. Getirmedi ki biz. Ben toplamışım. Getirmemiş ki bir dakika. 16'lıkta bir dakika.
Ne Evet. 0, yazmış 6, 16 16, bir de sayı gel 4 vurulsun. Eyni şey eliyor da muhuma gene 4 eliyor. 4 vurulsun 16'sı 0 eliyor. yok ama akşam 4'tü. dört 23'ün üstüne 4 gelirem eliyor 27. O sualın cevabı 27 dedi. Bakın. İlk tipti. Artık 7. 8. suala gelir ki ilk tipti. Cevap 27 dedi. Hala böyle bir şey görünmüyor. Yani ki hamısında Tənəsini. görünməyib də, ya çəkdə Necə? görünməyib, bütün uşaqlarda Yok. görünməyib. Yani Yaxşı. Əslində yəni biz bura balans bakın. da. Biz bu izlerde işledik bir yerde. Qəbullarda Yəni işledim. işlədik. Hələ. Müddətin xahişləri nəzərə alaraq online tələbələr üçün çəkdim də attım YouTube'a ki baxsınlar dəfələrlə. Belə sual rastlaşmışıq. Onu Necə? bilmiyorsun. Yani... Bir bu tip yoktu. Mehdi görmemişim. Mesela haberim yoktu da. Tələsməyin. Tələsməyin. Deməli Bu doğru mülahizələr. Bir slayda bir bu sual təkrar sual. Bu sual təkrar sualdır. Bir slayda bir neçə keçid effekti. Xeyr. Bir slayda bir obyektə bir neçə animasiya vermək mümkündür. Götürməmsən qəşəng. Bu yanlışdır. Təqdimatın nümayişi zamanı slayda flomasterla daxil mümkün değildir deyir. Olur. Bunu da çıxıram. Ha, bu səhvdir. Slayda verilmiş olur. Göstərərəm. Keçid effektlərinə ön baxış həyata keçirmək düzdür. Var. Preview. Slayt metinlərdəki simvollar arası məsafəni dəyişmək üçün əmr yoxdur deyir. Vəziyyət deyir ha. Vəziyyət Necə? sətrində deyir ha. Vəziyyət sətrində deyil o. Preview yuxarıda da. Preview Aa, yuxarıda. vəziyyət Vəziyyət sətri sətri deyir. aşağıdadır. Bəli. Orada anlıq sağlayın. Bəli, vəziyyət sətrində yoxdur. Düz deyir, yoxdur. Yo yo Yox, üstüne. 3 yanlışdır. Vəziyyət sətri deyir. Doğru. Baxaq. Slayt metinlerindeki simvollar arası mesafeni değişmek için her hansı bir emir yoktur. Yok. Dəqiq. Gəlin Ben göstereyim. slide'da bilmem ne yaptım. Var. Slide'da var. Bəli. Bomda bir Sen yazı yazaq bura. Bir dənə diqqətlə baxın. Yazı yazıram. Burada bir emrim var mənim. ver. Ne Bomba. Emrim yok bak. ama şimdi. Var. O Ne zaman düzgün variant yoktu ki. Böyle çıkır. Bir dakika telesmeyin. Hansıydı? Okey. Demeli. Beşinci sual. Təqdimata yeni slide Homeland tamının emriyle düzdü. Slaytlara farklı 5-6. 2. Təqdimat nümayiş zamanı flamasterla daxil edilmiş elementler çap etmek mümkün değildir. Değil, olur. Flamaster Bak necə? 2-5-6. Flamaster. 2 2-5-6. Ve doğrudan Flamaster söhbeti Bir dakika tələsməyin. 2-5 6. Yox. Ümumiyyətlə baxın. Yazıdır, düzdür. Bir dakika gəlin göstərim. Yazı buradadır, düzdür. Kırmızı. Tələsməyin. Ctrl P. Çap edeyim. Sen Flamaster neyi bilirsin? Ha, o da var. O da var, draw da var. Bir dakika, bir dakika. Tələsmə. Düzdür. Ctrl P. İstəmirəmsə. Mən çox üzülürüm. Biz neyi bəs Ben de dedim. Aa, deyir ki istəmirəm. Ay sol. Ben 5'ten 0'dan düz yazdım. Vəssalam. Cevap. Bir dakika bakırıq. 5-6. Düzdür. 5-6. Növbəti suala keçirik. Növbətiyə. 44. sual. Təkrar sualdır. Təkrar sualdır. Baxırıq 44. suala. Count ne demekti? Saymaq. Bir dəqiqə tələsməyin. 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 Deməli bir dəqiqə. Sayıram 6'nı. Sonra 3'ü. 2'ni. 9'u. Ve 0'ı. Bunları sayıram. 5 tane. Tardır. 5 tane. Vəssalam. Heç olmasa bir tane düzüz olsun. Növbəti. Bir dəqiqə iş yazmağa ihtiyacı yoxdur. RAM nədir? Test proqramlarını yadda saxlayır. Səhvdir. BIOS. Kompüterin konfigurasiyasını yadda saxlayır. QMOS. BIOS proqramını yadda saxlayır. ROM. Emal olan informasiyanı yadda saxlayır. Bir dəqiqə.
Yəni biliyorsun Rom saxlanmış. Necə? Rom saxlanmış. Hayır, hayır, hayır. Rom saxlanmış. Rom saxlayır, Romun içinde. Emal olan informasiya RAM, vaxt ve tarixi yadda saxlayır KUMOS. O zaman 1D, 2C, 3, demeli 3B ve Y. Bu kadar, her birinizde uğurlar arzu edirəm.